Zığ gəmi təmiri və tikintisi zavodunun 61 saylı üzən tərsanəsində təmir işləri aparılarkən zavodun 5 əməkdaşı qazdan zəhərlənərək həyatını itirib. İndi biz hadisə yerinə bağlanırıq. Əməkdaşımız Orxan Qayıbovdan təfərrüatları öyrənəcəyik. Orxan, söz də sizdədir, məlumat da sizdədir. Eşidirik sizi. Hazırda biz Zığ gəmi təmir zavodu ərazisində ən son məlumata görə burada 5 nəfər dəm qazından zəhərlənməsi səbəbiylə həlak olub. Qeyd etmək lazımdır ki, bugün bir neçə saat bundan öncə 61 saylı üzən tərsanəsində Zığ gəmi təmiri və tikinti zavodunun 61 saylı üzən tərsanəsində təmir işləri aparılarkən zavodun 5 əməkdaşı qazdan zəhərlənib. Vurğulamaq lazımdır ki, üzən tərsanədə işləyən 4 işçidən səsi gəlmədiyinə görən o digər bir işçi həmkarlarının arxasınca tərsanənin ballastının nasos bölməsinə daxil olub, lakin o da qazdan zəhərlənib. Qeyd etmək lazımdır ki, ən son məlumata görə zəhərlənən sayı 7-yə çatıb, hazırda əldə etdiyimiz məlumata görə onlardan ikisi artıq xəstəxanaya yerləşdirilib, 5-i isə təəssüf ki, həlak olub. Hadisə yerinə 9 təcili tibbi yardım xidmətinin maşını cəlb olunub və eyni zamanda Fövqəladə Hallar Nazirliyinin xüsusi riskli xilas etmə xidmətinə əməkdaşları da bura cəlb edilib. Hazırda prokurorluq əməkdaşları tərəfindən və qeyd etdiyim kimi Fövqəladə Hallar Nazirliyinin xüsusi riskli xilas etmə xidmətinə əməkdaşları ilə iştirakı ilə hadisə yeri müayinə olunur. Eləcə də digər zəruri prosessual aktlar və hərəkətlər icra edilir. Bu saata qədər çatdıracaqlarımız bu qədər. Növbəti buraxılışlarımızda ən yeni məlumatları sizə çatdıracağıq. Təşəkkür edirik Orxan, məlumat üçün çox sağ olun.